hemen köpek yazmışım. Kimin evinin yandı bura? Diyen bizi de ya. Bura kimin evinin yandı? Baba, bu taraf bizim şimdi. Bak, baba, baba bura çörpü değil sizde. Çengarının ortasında çörpü. Bak çörpüdür. Bak çörpüdür. Aha çok çıkma gıra. Ha. Bak çörpüde bu uzun dere girdi. Bak bu. Bak bur- burada mam oğlu Şirin'in evi vardı. Orada rahmetli etrafın eviydi. Etrafını. Ha ha. Bu tarafta Nesim Məlim. Bak bu Nesim Məlim'in evlerdir. Bak Nesim Məlimgil'in evidir, Akif'in evidir. Ha bu Bəxtiyargil'in evidir, helə. Ha ha bak bak buralar. Hansıdır, dede bura, helə bu ağacın böğrü. Ağaçdan yuxarı o sinədeydi onlar, yox. De o sinədə olan, helə mi? Bu biraz yaxına çəkim, de görünür. Bak o sinədə onlardır, oradan da gedirdin. Aha. Qəbristanlığımıza bak orada, de bak orada qəbristanlığımız görkür. Qəbristanlığımız görkür, amma gedə bilmir yora. Aha. Bak bura uzun dərədir. Bak bak buranın dərəyinin yolu. Sen madem görmüş şeycilin evi haradadır. Möhbət həkimcilin evi haradadır. Möhbət həkimcilin evi arxa tərəfdə qalıb. Arxa tərəfdə qalıb belə. Hə, onların evi arxa tərəfdə qalıb möhbət həkimcilin. Deməli buradan belə, belə, belə. Bak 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 bu Kəngərli kəndidir. Əhməd Məlləm gedir möhbət. Hara? Bak yol gedir. Deməli bak bu Kəngərli kəndinin içidir. Əhməd Məlləm, bax, bu sizin kəndin içidir. Biraz əl gedəndə artsandır. Deyə, bu artsan sağ tərəfdədir. Buradan da gəlib dönürsən sizin kəndə. Sizin evə. Hə, artsana gedir çatmamış dönürsən. Buradan getdin belə, belə gedirsən. Belə, gedirək, görək, haradadır sizin evlər. Kimin evdir buradakilər, bilmirsən, bu sağ sol kimin eviydi? Buradan dönəndə, bax, bu Maarif Məlləmgilin ecad varımız. Bax, bax, bu Maarifin evidir. Maarif Məlləmgilin evi. Hansı? De bu. Bak, buralar, hə, bax, bax, bu evlər. Bunlar Maarif Məlləmgillərin evi olsun. Hə, çünki buradan dönürdün, onların böyründəki şu ev var da, Maarif Məlləmin eviydi. Ondan sonra böyründə qardaş... Sağ tərəfdə kimlərdir? Sağ tərəfdə də rəhmətin Zakirin eviydi. Bax, bax, burada Zakirin eviydi. Zakirin eviydi. Sonra keçirdin, ondan sonra Zakirdən keçəndən sonra mənim içində o Askinin evləri idi. Ondan sonra onu keçirdin o tarafa. Burada plaşatka qurublar, yenə elə bil ki. Hə. Elə deyilmi? Hə. Burada Askinin evidir, Adilgillərin evidir. Burada şərəfsizlər də olur. Şərəfsizlərin paltarına bax, hamısı soyunda o uğraşda qaçır. Şərəfsiz çox qoysa. Hə, bax o Maarif Məlləmin evidir, bax o. Hansı?